Dövlət yol polis əməkdaşları az yaşlının həyatını xilas edib. Bu barədə Avtosfer AZ vətəndaş Teymur Xəlilov məlumat verib. O bildirib ki, az yaşlı uşağının qıc olması tutub. Stat. Təcili olaraq xəstəxanaya aparmalı olduq. Xırdalandan Şamaxınkaya qədər taksi ilə gəldik. Ərazidə xidmət aparan 99YP366 dövlət nömrə nişanlı yol patrul xidməti avtomobilində xidmət aparan əməkdaşlara müraciət etdi. Sağ olsunlar bizi patrul maşını ilə xəstəxanaya çatdırdılar. Hazırda övladımın vəziyyəti yaxşıdır. Dövlət Yol Polis İdarəsinin rəhbərliyinə və bizə kömək edən əməkdaşlara təşəkkür edirəm. Avtosfer AZ az yaşlılığını xəstəxanaya çatdıran inspektorlarla əlaqə saxlayıb. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin inspektorları Orxan Surxayev və Pərviz Yusifov hadisə barəsində danışıb. Vətəndaş bizə təlaşlı vəziyyətdə müraciət elədi və biz dərhal müdaxilə elədik. Bu bizim həm polis olaraq vəzifə borcumuz, həm də bir vətəndaş olaraq borcumuzdur. Və təcili şəkildə həmin valideynləri biz xəstəxanaya təmin elədik. Vətəndaş da çox sağ olsun ki, bizim elədiklərimizə canı yanaşmayıb, ictimailəşdirib və onun övladın şəfa tapmasını biz Allahdan arzu edirik. Rəhbərliyin verdiyi tapşırıqlar və göstərişlər hər zaman tərəfimizdən diqqətlə və dəqiqliklə icra olunur. Azərbaycan Respublikasına xidmət edirəm. Azərbaycan Respublikasına xidmət edirəm.